tamaşaçılarımız da çox razı qalacaq bu verilişdən. Xoş ovqat bəxş edəcək. Çox xoş ovqat bəxş edəcək. Yəni saz dünyası hər kəsin məncə ovqatına uyğun bir dünyadır. Və mən qərb bölgəsindən olub tozlu olmağımla bahəm Fərman Ziyatoğlu'nun şiirini deməsəm olmaz. Şal əllərin var olsun. Əvvəlcə giriş üçün mən belə tələbəlikdə bir dəli şiirim var, onu deyirəm ki, xəzana dəyəndə tellərə inan, bilirsən yadıma haçanlar düşür. Ulu babaların dədə qorxudun, qorxudda laylalar, çalanlar düşür. Demədir, başı. Demədir. Ziyad Fərmanoğlu, Toğuz Rahim Qərib Ülkəndən çox gözəl, duyğulu bir şairdir. Qurbanı xanım verişimizin əvvəlində qeyd etdiyi kimi, yəni eşqdən mi gəlir, yoxsa kökdən mi gəlir? Sözün ürəkdən gələn bir şeirini deyəcəm. Ziyad Fərmanoğlu zamanında bir gözələ vurulur və orada bu gözələ vurulmağından bahir başqa bir nəfər də bu gözələ vurulur və orada kəndi bir gündə qeyd edilir. Dağlar qoynunda, Toğuz rayonunun dərfi kəndini dağlar qoynunda deyir ki, 5 günlük qoynuna mən qonaq gəldim. Açılmır dumandan qaşı dağların. Şərik ha çıxmadın nişanlısına, tökülür qabağı qaşı dağların. Aradım, axtardım mən o gül yanağı. Gəlib dəymir bu yerlərə ayağı. Fərman oğlu Ziyad, olmaz qonağın. Yansa da bağrını, qaşı dağları. Eşk olsun, eşidənlərə və şair. Dəşt Poladoğlu da yazır ki, yazda şeyə çox batmışam, o dağların qucağında. Kəhlikləri oyatmışam o dağların qucağında. Eşk olsun. Yağışında durulmuşam, yoluşunda yorulmuşam, bir gözələ vurulmuşam o dağların qucağında. Eşk olsun.